Salam, xəbərlərə baxırsınız. Həbs müddətinin başa çatmasına 2 ay qalmış, hökumət mənə qarşı yeni cinayət işi açarkən çox çətin vəziyyət yaranmışdı. Mətbuata çıxışım yox idi, telefon əlaqələri mümkün deyildi. Bu sözləri bloger Mehman Hüseynov bugün keçirdiyi mətbuat konferansında deyib. Anam vəfat edəndən sonra vəziyyətimin ağır olacağını, hətta mənəvi cəhətdən çökəcəyimi düşünürdüm. Bunu bloger Mehman Hüseynov martın 5-də yaşadığı mənzildə keçirdiyi mətbuat konferansında deyib. Onun fikrincə, penitensiar xidmətin işçisinə qarşı əl qaldırmayıb, bu təxribat idi. Ümumiyyətlə, elə hadisə olmamışdı. Məni karserə saldılar, sonra prokurorluğun rəsmisi gəlib ittiham elan etdi. Əvvəl də belə hallar olmuşdu. AXCP üzvü Məmməd İbrahim və sabiq nazir Əli İnsanovun adını çəkə bilərəm, deyə Mehman Hüseynov bildirib. O deyib ki, əsas məqsədi olayın ictimailəşməsi idi və o buna nail olub. Mehman Hüseynov bildirib ki, həbsxanada onun sözcüsü, vəkilləri və qardaşı Emin Hüseynov olub. Mehman Hüseynov prezidenti müraciəti özü yazdığını söyləyib. O deyib ki, hökumət yönlü hüquq müdafiəçilərini qəbul etməkdə düz hərəkət edib, fərq qoymadan hamını qəbul edib, söhbətləşməyə hazır olub. Bununla belə bloger təəssüflənib ki, hökumət yönlü hüquq müdafiəçiləri onun dediklərini cəmiyyətə çatdırmadılar və yalnız dedilər ki, Mehman Hüseynov şəraitindən narazı deyil. Mehman Hüseynov Əli Abdalovla görüşü barədə deyib ki, bu adam cinayət işində çox kiçik oyunçu fiqur olduğundan qurban idi. Mehman Hüseynov həmçinin ABŞ kongresmenlərinə, Avropa Şurası və Avropa Parlamentinin deputatlarına, yerli və beynəlxalq hüquq müdafiə təşkilatlarına, azad mediaya, siyasi partiyalara, sadə insanlara minnətdarlığını ifadə edib. Azərbaycan Xarici İşlər Nazirliyinin mətbuat katibi Leyla Abdullayeva və Ermənistanın baş naziri Nikol Paşinyanın Avropa Parlamentinin Xarici Əlaqələr Komitəsində çıxışı zamanı səsləndirdiyi fikirlərə münasibət bildirib. Leyla Abdullayeva deyib ki, Qarabağın gələcəyini yerli əhali həll etməlidirsə, Ermənistan vətəndaşlarının orada nə işi var? Xarici İşlər Nazirliyinin mətbuat xidmətindən verilən məlumata görə Leyla Abdullayeva Avropa Parlamentində çıxışı zamanı Dağlıq Qarabağın gələcəyini orada yaşayan insanların müəyyən etməli olduğunu və Dağlıq Qarabağı təmsil etmədiyini iddia edən Ermənistan baş nazirinə belə bir sual ünvanlayıb. Əgər belədirsə, o zaman Ermənistan vətəndaşı olan gənclərin digər ölkənin torpağında, yəni Azərbaycan Respublikasının işğal olunmuş ərazilərində nə işi var? Nə səbəbdən bu gənc insanlar öz həyatlarını itirməli olurlar? Leyla Abdullayeva deyib ki, Ermənistan baş nazirinin bu kimi əsassız bəyanatları nəinki beynəlxalq ictimaiyyəti, eyni zamanda Ermənistanda, Azərbaycanın Dağlıq Qarabağ bölgəsində, eləcə də dünyada yaşayan erməniləri aldatmaqdan başqa bir şey deyil. Bölgənin yeni şəkildə dialoq, sülh şəraitində birgə yaşama və iqtisadi əməkdaşlığa ehtiyacı var fikrini səsləndirən Ermənistan rəsmisi, əgər bu bəyanatını səmimiyyətlə söyləyirsə, sadaladıqlarına nail olmağın yeganə yolunun Azərbaycanın işğal olunmuş ərazilərindən Ermənistan silahlı qüvvələrinin çıxarılması və Azərbaycanlı məcburi köçkünlərin bu əraziləri geri dönməsindən ibarət olduğunu dərk etməlidir. Ermənistan rəhbərliyi anlamalıdır ki, Azərbaycanla münasibətləri normallaşdırmadan Ermənistan heç vaxt tam müstəqil olmayacaq demokratik yolla seçildiyini bəyan edən Ermənistan rəhbərliyi ən azı özü və xalqı qarşısında vicdanlı davranmalı, Azərbaycan ərazilərini işğalından və əhalinin etnik təmizlənməsindən Ermənistanın və erməni xalqının nə qazandığı sualına cavab verməlidir. Bu çox sadə cavabı mən səsləndirməyəcəm. Onu Ermənistan rəhbərliyindən eşitmək istərdim, deyə Leyla Abdullayeva bildirib. Respublikaçı Alternativ Partiyası martın 4-də 41 mindən çox imzanı Milli Məclisə təqdim edib. Məlumatı Real Partiyasının mətbuat xidməti yayıb. Respublikaçı Alternativ Partiyası martın 4-də 41 mindən çox imzanı Milli Məclisə təqdim edib. Məlumatı Real Partiyasının mətbuat xidməti yayıb. Bildirilib ki, imzalar özündə 3 sahəyə aid təşəbbüsləri əhatə edir. Xatırladaq ki, fevralın 28-də Real Partiyasının sədri İlqar Məmmədov mətbuat konferansı keçirərək bildirmişdi ki, imza toplamaya 2018-ci il noyabrın sonunda başlayıblar və yaxın günlərdə imzalar da Milli Məclisə təqdim olunacaq. Partiya sədri 3 ayda 41.658 imza topladıqlarını söyləyib. Milli Məclis 2 ay ərzində məsələyə münasibət bildirməlidir. ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Lajçakın başçılıq etdiyi nümayəndə heyəti Azərbaycana gəlib. Azərbaycan Prezidenti İlham Əliyev nümayəndə heyətini qəbul edib.
ATƏT-in fəaliyyətdə olan sədri Miroslav Layçakın martın 5-də Azərbaycana səfəri başlayıb. Bu səfər çərçivəsində Azərbaycan ATƏT əməkdaşlığının inkişafı və Dağlıq Qarabağ münaqişəsinin nizamlanması məsələlərinin müzakirə ediləcəyi gözlənilir. Azərbaycan Prezidenti İlham Əliyev martın 5-də ATƏT-in fəaliyyətdə olan sədri Slovakiyanın Xarici İşlər və Avropa Naziri Miroslav Layçakın başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Görüşün detalları hələlik açıqlanmır. Binəli Yıldırımdan sonra Türkiyə parlamentinin sədri seçilən Mustafa Şentop bir qrup nümayəndə heyəti ilə birgə Azərbaycana səfər edəcək. Yeni sədr ilk xarici səfərini Şimali Kipr Türk Cümhuriyyətinə etdikdən sonra Bakıya gələcək. Gəncə hadisələri ilə bağlı həbs edilən daha 8 nəfərin məhkəməsi başlayıb. Məhkəmənin baxış iclası martın 14-ünə təyin edilib. Sabunçu rayon məhkəməsinin inzibati binasında Gəncə hadisələri ilə bağlı həbs edilən Eşkin Quliyev, Urfan Məmmədov, Rəşad Böyükkişiyev, Abbas Abbasov, Hüseyn Bayramov, Eyşən Məmmədov, Oktay Hüseynzadə, Rauf Bayramovun cinayət işi üzrə məhkəmə iclası başlayıb. Gəncə Ağır Cinayətlər Məhkəməsinin hakimi Xaqani Səmədovun sədrliyi ilə keçirilən prosesdə təqsirləndirilən şəxslərin anket məlumatları dəqiqləşdirilib. Məhkəmənin baxış iclası martın 14-ünə təyin edilib. Xatırladaq ki, Gəncə hadisələri ilə bağlı təxminən 80 nəfər cinayət məsuliyyətinə cəlb olunub. Barələrində axtarış elan edilənlər də var. Bir neçə qrupun cinayət işi hazırda Gəncə Ağır Cinayətlər Məhkəməsi tərəfindən araşdırılır. Bu saatlıq bu qədər. Axşam xəbərlərini izləməyi unutmayın.